اللهم صل على محمد وآل محمد. Bu gözəl məkanın tikilməsində və bu nəvrəsinin qoyulmasında zəhmət çəkən qardaşların salamatlığı üçün, məxsusən Kəlbəli Mahirin salamatlığı üçün və salamatlığı üçün salavat çəkirik. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على سيدنا ونبينا بالقاسم محمد. اللهم صل على محمد وآل محمد. وآل طيبين الطاهرين. أجنامي قرداشما güzel söhbət elədi. Həm də yəni vaxt yenə yorucu olmasın deyə mən qısaca sadəcə bəzi mətləbləri sizin nəzərinizə çatdıracağam ki, inşallah faydalı olsun. Əlbəttə Hazreti Zeynəb sallallahu əleyhi və səlləm haqqında söhbət eləmək çox çətindir. Çünki Hazreti Zeynəb sallallahu əleyhi və səlləm Kərbəla qəhrəmanı kimi ad çıxardıb, yəni tarixdə Hazreti Zeynəb sallallahu əleyhi və səlləm adı gələndə, yəni Kərbəla qəhrəmanı Hazreti Zeynəb deyilir. Yəni bunun mənası var, bu elə belə bu ad deyildir. Hazreti Zeynəb o şəxsdir ki, Peyğəmbər sallallahu dərk edib, bizim birinci məsumumuz. Ali aleyhisselam ikinci məsumun, Ali aleyhisselamın atasıdır. Hazreti Fatimə Zəhra onun anasıdır, yəni üç məsum. İmam Hasan, İmam Hüseyn aleyhisselam onun iki qardaşı, hər ikisi məsumdur. İmam Səccad aleyhisselam və İmam Baqir aleyhisselam. Deməli, Hazreti Zeynəb sallallahu əleyhi və səlləm, yəni İmam Ali aleyhisselam, İmam Həsən, İmam Hüseyn, İmam Səccad aleyhisselam, İmam Baqir aleyhisselam. Beş imam, beşi də məsum, Fatimə Zəhra 6-cı məsum, Peyğəmbər sallallahu neçinci oldu? Yəni 7 məsumu dərk edib bu xanım. Yəni 7 məsumla ünsiyyətdə olan bir xanımdır, Hazreti Zeynəb sallallahu əleyha. Əlbəttə, belə bir xanım tarixdə adı yaşamalıdır. Əlbəttə, Hazreti Zeynəb sallallahu əleyhanın məqamı barəsində, yəni bəzi şeylər deməkdən əvvəl bir neçə mətləbi sizin nəzərinizə çatdırın. Bu da ondan ibarətdir ki, ümumiyyətlə, dünya tarixində və o cümlədən İslam tarixində o kişilərin rolundan danışanda, çünki tarixi yaradan şəxslər olur. Yəni, məsələn, bu ümumiyyətlə elmi dairələrdə bu mübahisə obyektidir ki, tarix şəxsi yaradır, ya şəxs tarixi yaradır. Məsələn, bir dən Peyğəmbər sələtullah kimi bir şəxs gəlib, bir dən tarix yaradır, yəni yenilik gətirir, ya imamlar olsun və tarixdə başqa-başqa şəxslər olsun. Doğrudan da o tanınmış şəxslər gəlib tarixin gedişatını dəyişə bilirlər. Yəni, əslində, şəxslər, şəxsiyyətlər tarix yaradırlar. Ümumiyyətlə, ona görə də elmi dairələrdə həm də bu mübahisə obyektidir ki, görəsən, qadınların da bu cür tarixi yaratmaqda rolu var, ya yox. Yəni, İslam nöqtəyi nəzərindən baxış budur ki, tarixin yaradılmasında, tarixi yaratmaqda həm kişinin rolu var, həm də qadının rolu var. Yəni, biz bir tərəfli buna yanaşa bilmərik. Əgər kişilər böyük bir rola malikdirsə, o kişiləri də dünyaya gətirən analardır, qadınlardır. Düzdür, qadınlar peyğəmbər olmayıb. Amma peyğəmbəri dünyaya gətirən də qadınlardır. Dünya tarixində və xristiyan aləmində qadına mənfi baxış olub. Bu da ondan bağlıdır ki, Xristiyan aləmində İsa aleyhisselam məsələn evlənməyib, ona görə də bunların keşişləri də özlərini ona oxşatmaq üçün evlənməzlər. Və qadına mənfi baxış onunla bağlıdır ki, güya Adəm aleyhisselamın beyişdən çıxmasına bahis olub Havva xanım, Havva salamu aleyhə. Yəni Xristiyan aləmində belə bir baxış mövcud idi ki, qadın kiçik şeytan rolunu oynayır, yəni şeytan gəlib, Havva salamu aleyhanı yoldan çıxardı, onu azdırır, o da Adəm peyğəmbəri azdırır. Ona görə də qadınlara Xristiyan aləmində 19-cu əsrin axırına qədər baxış bu cür olub. Qadın yəni kiçik şeytan,
Həm də İsa aleyhisselamda evlənməyib, yəni bunlar da ki, fəxr sayırlar ki, evlənməsində. Çünki qadın kişi şeytandır. O kişinin, yəni Adəm aleyhisselamın beyişdən çıxmasına bahis olub, ona görə də qadına mənfi baxış olur. Amma biz Quran-ı Kərimə baxanda, Quran-ı Kərimdə görürük ki, tamam başqa şeydir. Quranda baxanda görür ki, Allah-u Teala, əlbəttə acınamik bunu bilindi, başqa qardaşlar bilmirsə, sizin nəzərə çatdırıram ki, məsələn, bütün dillərdə ismin tək forması var, bir də cəm forması var. Amma ərəb dilinin xüsusiyyəti budur ki, ərəb dilində ismi deyəndə həm ismin tək forması var, həm cüt forması var, həm də cəm forması var. Feilləri də deyəndə elə deyilir ki, bilinir ki, bu təkə aiddir, cəmə aiddir, ya cütə aiddir. Şəxs əvəzli deyiləndə də bilinir bu tək bir nəfərə aiddir, iki nəfərə aiddir, ya da cəm. Məsələn, ərəb dilində ataya valid deyilir, anaya validə. Amma bu iki nəfəri bir yerdə demək üçün ərəbcə deyirlər valideyn. Yəni valideyn, yəni ata-ana. Yəni buna da ismin cüt forması var. Bu ərəb dilində var. Ona görə də Quran-ı Kərimə biz müraciət eləyəndə görür ki, Allah-u Teala Adəm aleyhissalama müraciət eləyəndə eyni zamanda cüt formasında müraciət edir. Həm Adəm Peyğəmbərə aiddir, həm də Havva sallallahu aleyhə. Nəyə görə bunu deyirəm? Çünki Xristiyan aləmində baxış budur ki, qadın, yəni Havva xanım bahis olub ki, yəni kiçik şeytan rolunu oynayıb, şeytan onu yoldan çıxardıb, o da gəlib Adəm aleyhissalamı yoldan çıxarıb. Ona görə qadına mənfi baxış olur. Xristiyan alanında. Amma Qurana baxanda Allah Teala görür ki, Quranda buyurur ki, La təqrəba xaziyə şəcərə. Allah Teala buyurur ki, bu ağaca yaxınlaşmayın, siz iki nəfər. La təqrəba, yəni feildir. Yəni siz iki nəfər bu ağaca yaxınlaşmayın. Görür ki, burada Allah Teala bu əmri kimə buyurur? Həm Adəm aleyhissalama, həm də Havva sallallahu aleyhə. Quranda Allah Teala buyurur ki, şeytan gəlir, onların hər ikisini vəsvəsə eləyir. Yəni demir, məsələn, qadına vəsvəsə elədi, bu da gəldi vəsvəsə elədi Adəm aleyhissalam. Allah Teala buyurur ki, fəvəsvəsə ləhumə şeytan. Şeytan onların hər ikisini vəsvəsə elədi. Ləhumə, indi qardaşım bilir, yəni sizə deyin, ləhumə, yəni şəxs əvəzliyidir, yəni o iki nəfər. Şeytan onların hər ikisini vəsvəsə elədi. Yəni, həm Havva xanıma, həm də Adəm aleyhissalama. Və qasəməhuma, şeytan onların hər ikisinə and içdir. İnni ləkuma, mən sizin hər ikiniz üçün minən nasihin, sizin xeyrinizi istəyirəm. Baxın, burada biz gördük ki, burada hər iki adam, istər Adəm aleyhissalam, istər Havva, salamul aleyhə, məsuliyyət daşıyır. Allah Teala deyir ki, hər ikiniz ağaca yaxınlaşmayın. Şeytan onların hər ikisinə vəsvəsə eləyir. Onların hər ikisi şeytanın bu yalanına aldanır. Belə olmuyub ki, məsələn, qadın aldansın, o da gəlir, məsələn, Adəm Peyğəmbəri yoldan çıxarsın. Ona görə də Xristiyan aləmində olan bu baxış, bu mənfi baxış, bunun kökü yoxdur. Çünki Quran-ı Kərimdə, Qafir surəsində və başqa surələrdə də var. Allah Teala buyurur ki, şeytan onların hər ikisinə vəsvəsə elədi. Şeytan onların hər ikisini aldadı. Ona görə də biz bunu qadının boynuna tökə bilmərik. Və Quranda ayələrə müraciət edəndə, əlbəttə mən tez-tez deyirəm ki, çünki vaxt da azdır, çox yormaq istəmirəm. Məsələn, Quranda müxtəlif yerlərdə orada mələklər gəlir, İbrahim aleyhissalamın yanına ona xəbər vermək istəyirlər ki, sənin övladın dünyaya gələcək. Onlar danışanda Sara xanım cavab verir, onlar Sara xanımla danışırlar, yəni bir qadınla mələklər danışır. Ya Quranda ayəmiz var, Allah Teala buyurur ki, Musa aleyhissalamın anasına vəh elədi ki, getdi ona süd versin Musa aleyhissalam. Bilirsiniz, Musa aleyhissalam Firavunun sarayında idi, Allah Teala buyurur ki, onun anasına vəh elədi. Bəqət Məryəm xanım ibadət edirdi Zəkəriyyə, Allahın peyğəmbəri idi, görürdü ki, Məryəm xanımın yanında 5 meyvələri var, ya mələklər onunla danışır. Yəni bu, qadının məqamının üzü olmağına dəlalət edir. Yəni, ümumiyyətlə, tarixdə həm kişilərin, həm də qadınların rolu olur. Ona görə də İslamın baxışı budur ki, yəni cəmiyyətdə hər hansı bir hadisədə, böyük hadisələrdə həm kişilərin rolu olur, həm də qadınların rolu olur. Düzdür, mümkündür kişilərin rolu birinci dərəcədə olsun, köməkçi rolunda da olsa qadının da rolu olur.
Ona göre de İslam'ın özünü götürende biz görürüz ki Peygamber sallallahu aleyhi ve sellem nazil olandan sonra İslam'a birinci aleyhisselam ve Hatice Kübra selamun aleyha kabul eledi. Hem kişi kabul eledi, hem bir nefer kadın. Yani İslam'ın evveli. Mekke şehrinde üç şahit olan, İslam yolunda üç şahit olan şahs kim olur? Sümeyye. Sümeyye Hanım. Yani birinci şahs kadın şahit olur. Yani İslam dini yavaş yavaş ayak açıp yerime isteyende biz görürüz ki burada da kadının rolü olur. Peygamber salatıyla vefat eliyenden sonra vilayet yolunda üç şahit kim olur? Hazreti Fatime Zahra sallallahu aleyhi ve sellem. Bir gece bir kadın gelir, cemiyette bu cür büyük bir rola malik olur. Ela Kur'an'da Kovser suresinin Fatime Zahra sallallahu aleyhi ve sellem arasında nazil olması, bu özü de kadının makamının ucu olmasına delalet ediyor. Yani bu bir daha gösterir ki, cemiyette hem kişinin rolü olabilir, hem de kadının rolü olabilir. Necə ki Fatime Zahra, vilayet yolunda üç şahit Fatime Zahra sallallahu aleyhi ve sellem. İndi Kərbəla hadisəsini götürəndə, Kərbəla hadisəsi, baxan, belə bir cümlə var. Salavat-ı kirliyin. Allahümmə İslam dininin bünövrəsini Peyğəmbər qoyub, amma onun qorunub saxlanmasını İmam Hüseyin aleyhisselam həyata keçirir. Bu da bununla olub ki, yəni biz bu cür öyrənmişik ki, İmam Hüseyin aleyhisselamın aşura inqilabı əsl həqiqətdə İslamın həqiqi məcradan ki, İslam başqa səmtə aparılırdı, həqiqi məcranı bütün bəşəriyyətə sübut eləmək üçün İmam Hüseyin aleyhisselam özü və övladları Kərbəlada aşura günündə şahid olur. Yəni, bununla İslamı diri saxlayır. İslam dinini meydana Peyğəmbər gətirir, amma onun qorunub saxlanmasını İmam Hüseyin aleyhisselam həyata keçirir. Ona görə də bu İmam Hüseyin aleyhisselam ki, bu hadisəni aşirə inqilabı ilə həyata keçiribsə, deməli biz bunu burada dərk eləməliyik ki, o insanlar ki, Allahın dinini aradan aparmaq istəyirdilər, onun məcrasını başqa səmtə aparmaq istəyirdilər, deməli bunun qabağını almaq üçün Allah-u Teala'nın özünün də bir planı olmalıdır. Baxan, dünyada baş verən siyasi hadisələr, hər hansı bir senaryo əsasında baş verir. Məsələn, Amerikaya lazımdır ki, məsələn, Orta Şərqə hücum eləsin. Gəlib iki dənə bürcü partladı, sonra deyir ki, bunu Taliban eləyib, ona görə də nə eləmək lazımdır? Afqanistana hücum eləmək lazımdır, onların mərkəzi oradadır, yaçaykası oradadır, gələk oraya hücum eləyək. Yəni, İslam dövlətindən, müsəlman dövlətindən hücum eləmək üçün bu bəhananı düzəldirlər ki, yəni, bir senaryo yazılır, müəyyən qayralar var. Hər hansı bir ölkədə bir çevriliş eləmək üçün müəyyən bir senaryolar yazılır. Ona görə də Allahın dinini aradan aparmaq istəyən insanlar, məsələn, İmam Hüseyin aleyhisselam nəyə görə Kərbəlaya tələb getdi? Yəni, Yezidin xəlifə olmasını İmam Hüseyin aleyhisselam və başqa insanlar, sahabı, övladları da qəbul eləmirdi. Muaviyyə və sağlığında İmam Hüseyin aleyhisselamdan beyyət ola bilmədi. İmam Hüseyin aleyhisselamın müqabiləsinə, sülh müqabiləsinə əsasən, yəni, müaviyyənin haqqı yoxdur, öz oğlunu özündən sonra xəlifə təyin eləsin. Yəni, Allahın təyin elədiyi xəlifəliyə, bu vəzifəyə gəlib, məsələn, qeyri-İslami bir şəxsi, layiqəti olmayan bir şəxsi müaviyyə, məsələn, xəlifə təyin edir və imamdan da buna beyyət istənilir. Yəni, müaviyyə dünyasını dəyişəndən sonra çaparla, qasidlə göndərirlər Mədinə şəhərinə ki, İmam Hüseyin aleyhisselamdan beyyət alınsın. İmam Hüseyin aleyhisselam da beyyət almadı. Çünki bu məkirli insanların, bu Allah dininə qarşı olan insanların planı budur ki, imamın nurunu burada söndürsünlər. İmamı məcbur eləsinlər ki, imam da gəlib bu zalim hakimə beyyət eləsin və bütün dünyaya göstərsin ki, hər hansı bir zalim gəlib sizə hakimiyyət eləyəndə ona beyyət eləməlisin. Bu Allahın dini ilə ziddiyyət təşkil edir. Çünki Quranda Allah Teala buyurur ki, Allah Teala buyurur ki, agah olun, bilin Allahın lənəti olsun zalimlərə. Yəni, məkirli insanlar
o Yezid ve onun etrafında olan insanların məqsədi budur ki, imamı məcbur eləsinlər ki, imam beyyət eləsin və bütün dünya ictimaiyyətinə göstərilsin ki, zalim hakimiyyətdə ola bilər və İslamın da məcrasını başqa səmtə də yönəltmək olar. İmam da bunu qəbul eləmədiyi üçün şübhəsiz burada Allahın öz senarisi olmalıdır. Necə ki, dünyanı idarə edən insanlar müəyyən senari yazırlar, dünyada müəyyən hadisələr baş verir. Burada da Allahın senarisi olmalıdır. Baxın, Allahın senarisi necədir? İmam Hüseyin Aleyhisselam Mədinə şəhərində olanda imama deyirlər ki, sən bu işdən əl çək. Məsələn, beyyət elə, məsələn, buna qarşı müqavimət göstərmə və buranı tərk eləmə. İmamın cavabı bu idi ki, buyururdu ki, mən cəddin Rasulallahı yuxuda görmüşəm. Cəddin mənə buyurub ki, İnnallaha şa'a ən yaraka qatilo. Mənim cəddin, yəni Peyğəmbər Salatulu mənə deyib ki, Allah Teala'nın istəyi, razılığı budur ki, sən şahid olasan. Yəni, İmam Hüseyin cavabı bu idi. İmam Hüseyin Aleyhisselam bunu deyəndən sonra imamdan əl çəkildi. Amma görəndə ki, İmam Hüseyin Aleyhisselam qadınları, uşaqları da özünə nə aparır? Deyirlər ki, biz başa düşdük. Peyğəmbər salavatullah yuxuda deyib ki, Allah Teala səni şəhid görmək istəyir. Yəni, bu din yolunda şəhid olasan. Bəs bu qadınları hara aparırsan? Axı, təhlükəlidir. Biri döyüşə gedəndə qadınları aparmazlar. Çünki qadınları əsir düşə bilər, qadınları qarşı təcavüz eləyə bilərlər, başqa məsələlər ola bilər. Yəni, təhlükədir bu. İmam deyirdi ki, yəni yuxuda cəddi mənə deyib ki, İnnallaha şa'a ən yarahunna səbaya. İmam Hüseyin Aleyhisselam cavabı bu olurdu ki, yəni yuxuda Peyğəmbər mənə deyir ki, Allah Teala istəyir ki, o qadınlar əsir düşsün. Ən yarahunna, yəni qadın cinsidir, yəni qardaşım bilir, yəni o qadınları əsir görmək istəyir. Yəni bu iki cümlə göstərir ki, deməli burada Allahın senarisi var. İmam Hüseyin Aleyhisselamın kəlbələrdə şəhid olması və Hazreti Zeynəb Salamullah Aleyhanım və başqa qadınların orada əsir düşməsi, deməli burada Allahın bir hikməti var, Allahın bu işdə bir razılığı var. Deməli Allahın bir senarisi var. Ona görə də Kərbala hadisəsinin bir qəhrəmanı İmam Hüseyin Aleyhisselam və şəhid olanlardırsa, o biri qəhrəmanı Hazreti Zeynəb Salamullah Aleyhadır. Necə ki, orada məsələn, İmam Hüseyin Aleyhisselam şahid oldu, övladları şahid oldu, qardaşları şahid oldu, Hazreti Zeynəb Salamullah Aleyhanın övladları şahid oldu. Amma orada qadınların əsir düşməsi o Kərbəla müsibətini indiki bəşəriyyətə çatdırır. Çünki əgər orada qadınlar əsir düşməsəydi, baxın, Kərbəla şəhərində İmam Hüseyin Aleyhisselam şahid oldu, qadınlar əsir götürüldü, gətirildi Küfəyə. Küfəyə gətirilənə qədər bütün cəmaat çıxırdı tamaşaya da. Oradakı güya xaricilər, qiyam eləyənlər əsir düşürdü. Cəmaat bilmirdi ki, bunlar kim idi. Bəziləri bilmirdi. Amma Hazreti Zeynəb Salamullah Aleyha, çünki İmam Səccad Aleyhisselam xəstə idi. Elə bir halda idi ki, hətta imamı öldürmək istəyirlər. Dilə ki, bu elə özü öləcək. Yəni, o qədər halı pis idi İmam Səccad Aleyhisselamın dördüncü imamımız. Ona görə də orada rəhbərlik əsl həqiqətdə Hazreti Zeynəb Salamullah Aleyhanın öhdəsində idi. Hazreti Zeynəb Salamullah Aleyha Küfədə o imarətə gətirildi, orada xütbə elədi. Hacı Nami qardaşım da dedi, İbn Ziyad ona tənə eləyəndə onun cavabı oldu ki, Mara aytu illə cəmilə, mən gözəllikdən başqa bir şey görmədim. Baxın, bir qadın ki, həm övladları gözü qabağında şəhid olur. Həm qardaşları gözü qabağında şəhid olar, özə necə başları kəsirlər. Qardaşı, övladları gözü qabağında şəhid olar, bütün bu hadisələrdən sonra dözümlülük göstərib deyək ki, mən gözəllikdən başqa bir şey görmədim, bunu adi adam deyə bilməz. Yəni, Hazreti Zeynəb Salamullah Aleyhanın bunu deməsi qarşı tərəfi sındırmaq deməkdir. Yəni, İbn Ziyad özü də dəhşətə gəldi ki, buna danışıb. Yəni, bunun qardaşları, qardaşı övladları, öz övladları, mən bir misal verim, biz İranda olanda orada iki qardaş var idi, Ali İslam, Azunamik də Tamiyyə, əlavə də indi hər ikisi rəhmədə gedib, özləri Təbriz şəhərindəndir, hər ikisi Ayatollah idi, İslam inqilabında rolu olan şəxslər idi və hər ikisinin də bir oğlan övladı İraq müharibəsində şəhid olub. Ali İslam danışanda, bu Kərbəla müsibətin danışanda olan rəhmət eləsin, Şeyh Əli Ağrısa.
özü bizə danışırdı. Deyir, oğlan anası ilə vidalaşdı, müharibə gedirdi. Yəni 50% ehtimal var ki, şəhid olacaq. 50% ehtimal var ki, qayıdacaq. Çünki döyüşə gedir 50%-dir. Yəni 100% deyə bilməsə elə getdi, məsələn, şəhid olacaq. Ya 100% deyə bilməsə ki, bu qayıdacaq. 50% ehtimal verə bilərsən də. Alisam deyir ki, mənim oğlum anası ilə görüşdü, istədim gəlin oğluma tərəf onunla görüşüm, deyir, ayaqlarım tutuldu. O özü öz vəziyyətini, o Kərbəla hadisəsini görən insanlarla, Naxçıvan Hacı Zeynəb Səlamlı Əliyəxanə müqayisə eləyəndə, deyir, mənim özüm ayaqlarım yerimədi, bir yerə bilmədim, ayaqlarım elə ki tutuldu. Yəni, doğrudan bu çətin bir səhnədir. Yəni, bir qadın övladları gözü qarşısında, başını kəsərlər qardaşları, ya qardaşı övladları və bunun müqabilində dizi ki, Mara Aydilla Cəmila və əvət Yezidin sarayında xütbə eləyə, onun cavabını verən, yəni Hz. Zeynəb Səlamlı Əleyhanın yəni dediyi xütbələr, dediyi sözlər, onun əsir düşməsi bahis olub ki, biz Kərbəla hadisəsinin o bütün o faciənin məlumatından bizim məlumatımız olsun. Yəni, əsl həqiqətdə o qadınların əsir düşməsi, məxsusən Hz. Zeynəb Səlamlı Əleyhanın rəhbərliyi ilə, yəni bu Kərbəla hadisəsinin Allah Taalanın yazdığı ssenarinin o biri tərəfi idi ki, Kərbəla müsibəti bütün bəşəriyyətə, bütün insanlara çatdırılsın. O missiyanı da, Hz. Zeynəb Səlamlı Əleyha yerinə yetirib, ona görə də onun bütün İslam ümmətinin boynunda haqqı var. Ona görə də onun şəhadət gününü məclis qurmaq bizim borcumuzdur. Çünki doğrudan da Hz. Zeynəb Səlamlı Əleyha Kərbəla qəhrəmanıdır. Aşıra qiyamının, aşıra inqilabının bütün həqiqətlərini o xanım vasitəsilə bizə çatır. İmanlardan belə bir hədis var, deyir Allah Taala bizim düşmənlərimizi axmaq qərar verib, doğrudan da onların axmaqlığı bu oldu ki, Əhl-i Beyt övladlarını əsir götürməklə onlar bir daha öz dövlətlərinin zalim olduğunu bütün bəşəriyyətə, İslam ümumiyyətinə göstərdilər və İmam Hüseyin Əleyhisselamın haqq olduğunu da insanlar dərk edə bildilər. Bu, Hz. Zeynəb Səlamlı Əleyha vasitəsilə olub. Ona görə də Hz. Zeynəb Səlamlı Əleyhanın məqamı bizim yanımızda uzadır. Ona görə Kərbəli Mahir qardaşımızdan təşəkkür edir ki, belə bir məclis qurub. Əlbəttə, mən də tələntələsi danışırdım ki, vaxtınızı çox ala bilməyib. Amma məqsəd budur ki, bu hadisə ilahi ssenarinin tərkib hissəsi olub. Yəni, qadınların əsir düşməsi və İmam Hüseyn Əleyhisselam və sahabələrin şəhid olması Allah ilahi ssenari olub ki, onun bir tərəfində əgər İmam Hüseyn və başqaları durursa, o bir tərəfində Həzrəti Zeynəb Səlamlı Əleyha durur ki, o Kərbəla qəhrəmanı kimi buna görə də tarixə düşüb. Çünki o müsibətin həqiqətlərini bu xanım vasitəsilə bizə çatdırdılar.